Salam. Biri ilə münasibətiniz bitibsə, daha dəqiqi sizi tərk ediblərsə, bu həmişə o anlama gəlmir ki, siz pissiniz. Yəni, sevilməyə layiq deyilsiniz və sizi rədd ediblər. Mən indi özünü bu cür hiss edənlərə müraciətlə bunu deyirəm. Fərqi yoxdur, istər kişi olsun, istər qadın. Əgər qarşı tərəfin təşəbbüsü ilə bir münasibət başa çatıbsa sizin üçün və siz rədd edilmişlik hissinə qapılmısınızsa, düşünürsünüzsə ki, belə qara-qara düşünürsünüzsə ki, görəsən mən nəyi düz eləmədim, mən harda səhv elədim, mən həqiqətənmi bəzi şeyləri yaşamağa layiq deyiləm, sevilməyə layiq deyiləm və s. Yəni bu tip düşüncələrə qapılırsınızsa, bax həmin adamlara demək istəyirəm ki, heç də həmişə belə olmur. Heç də həmişə tərk edilməyin altında yatan səbəb bu olmur. Hətta çox vaxt, hər zaman demirəm, çox vaxt, bir çox hallarda tərk edən adam sevməyə davam edir. Yəni sevmək dediyim bu hər zaman mən bilirsiniz artıq sevgi müəyyənləşdirməmi, nəyə sevgi deyirəm. Yəni sevməyə davam edir deyəndə, yəni sizi düşünməyə, sizinlə maraqlanmağa, sizə olan simpatiyasını saxlamağa davam edir. Yəni bunlar hamısı qalır onda. Hətta çox vaxt bunların ən kritik məqamında, ən zirvə mərhələsində bunu edir. Çünki bir yerə gəlib çatır və anlayır ki, bundan o tərəfi mümkün deyil. Bundan o tərəfi onun üçün az qala uçurumdur. Çünki o hazır deyil bir çox şeyə. Mən hər zaman deyirəm və bundan sonra yəqin ki, hər zaman da deyəcəm. Birinə vurulmaq, birinə gözəl şeylər hiss etmək, incə duyğular bəsləmək ayrı şeydir. Bu hissinə sahib çıxmaq tamam ayrı bir şeydir. Bu birincini hər kəs bacarır. Bu birinci, daha doğrusu hər kəs bacarır da deməyək. Bu birinci çoxlarına gəlir. Və bu da balaca bir şey deyil, bu da kiçik bir şey deyil. Bu da həyatın bir lütfüdür, bir hədiyyəsidir. Və bu sənə gəlirsə, sən bunu belə əlinin tərsi ilə itələyirsənsə, bu da yenə sənin qeyri-yetkinliyindən xəbər verir. Çünki bu da bir hədiyyədir. Amma bu çoxlarına gəlir. Amma hər adam buna dediyim kimi sahib çıxmağa, bunu haqqı ilə yaşamağa, bunu davam etdirməyə və daha böyük, daha uzaq perspektivli bir münasibət qurmağa hazır deyil. Yəni ona görə əgər indi sizi tərk ediblərsə, məsələyə bir də bu tərəfdən baxmağa çalışın. Və fikir versəniz, çox vaxt münasibətin ən gözəl yerində bir tərəf tərk edir. Sanki hər şey öz zirvəsini yaşayır və sizə təəccüblü gəlir, qəribə gəlir ki, nə oldu görəsən? Nə oldu, nə baş verdi? Oturursunuz, fikirləşirsiniz, düşüncələrinizi alt-üst eləyirsiniz, ortaya qoyursunuz hər şeyi. Mən nə elədim, mən harda düz eləmədim? Nə baş verdi? Və heç cür bu sualların içindən çıxa bilmirsiniz. Yəni, inanın ki, çox vaxt problem sizdə olmur.
problem qarşı tərəfdə olur. Qarşı tərəfdəki də problem nədən ibarətdir? Dediyim kimi, bir nəfərin həyatını yaşamaq ayrı bir şeydir. Bir nəfərin məsuliyyətini daşımaq ayrı bir şeydir. 2 nəfərlik məsuliyyət daşımaq fərqlidir. Yəni o insanlar adətən öz həyatlarının məsuliyyətini daşımaqda çətinlik çəkirlər. Ona görə də birdən-birə belə bir şey yaşayırlar, belə bir vurulma yaşayırlar. Və onlar üçün bir şok effekti olur. Onlar nə baş verdiyini heç cürə analiz eləyib qərar verə bilmirlər, doğru qərar verə bilmirlər. Ona görə də qaçmağı seçirlər. Və qaçarkən heç də sizi rədd edib qaçmırlar, yəni. Yəni bunu bu cür tərcümə etməyin, bunu bu cür anlamayın çox vaxt. Bəzən həqiqətən dediyim kimi o sevgi ilə, o simpatiya ilə, o maraqla birlikdə tərk edirlər sizi. Həmin adamlar sizin üçün darıxmağa davam edir, sizi düşünməyə davam edir. Amma heç nə eləyə bilmir. Çünki o hazır deyil. Bütünlükdə bu cür şeylərə hazır deyil. Məsuliyyət götürməyə, ciddi planlar qurmağa, əmək sərf etməyə, zəhmət çəkməyə, bəzən üzülməyə, bəzən kədərlənməyə hazır deyil. Ona görə də bax bu işin çətin tərəfinə hazır olmadığına görə işin gözəl tərəfini də özü rədd etməli olur, boğmalı olur. Və bax bu daxili vurnuxmayla, bu daxili depressiv vəziyyətlə birlikdə sizi tərk edir. Yəni hesab eləməyin ki, o adamlar sizi tərk etdi, getdi və olduqları yerdə xoşbəxtdilər və s. Heç də həmişə belə olmur. Mən demirəm həmişə də belə olur. Amma bəzən də elə olmur. Ona görə də bax indi o özündə səhv axtaran adamlara daha çox ünvanlayaraq çəkdim bu videonu. Görəsən mənim səhvim nədir? Mən nəyi düz eləmədim bütünlükdə, münasibətlərdə? Mən nəyi düz etmirəm ki, mənim qarşıma bu cür adamlar çıxır? İnanın ki, siz əksinə bəlkə də çox şeyi məhz siz düz edirsiniz. Yəni, belə şeyləri necə var o cür qəbul etmək lazımdır və yenə də hər zaman özümüzə baxmaq lazımdır. Özümüzə baxmalıyıq. Mən özüm hər şeyi düz edirəmmi? Mən özüm hər şeyə hazırammı? Mən özüm 2 nəfərlik bir həyata hazırammı? Mən onun bütün qayğılarını, bütün yükünü, məsuliyyətini götürməyə hazırammı? Özünü buna hazırlamalısan. Və qarşı tərəf hazır deyilmiş ki, gedib. Və yaxşı ki, gedib. Yəni, hazır olmayan biri ilə onsuz da sən də çox şey eləyə bilməzdin. Düzdürmü? Hətta heç nə eləyə bilməzdin. Çünki bu hazırlıq elə belə şey deyil. Bu bütünlükdə həyata hazırlıqdır. Yəni həmin adam səninlə yaşaya bilmirsə, heç tək də yaşaya bilmir. Tək də o bir çox şeyin öhdəsindən gələ bilmir. Və mənim gəldiyim qənaətlərdən biri odur ki, yalnız tək xoşbəxt ola bilən adam yaxşı, gözəl, sağlam münasibətə hazırdır. Təklikdə xoşbəxt ola bilməyən, təklikdə sevinç tapa bilməyən, öz tək həyatında məmnun ola bilməyən adam iki nəfərlik ümumiyyətlə işgəncə olacaq onun üçün. Və necə ki olur, baxın ətrafınızda insanlar birləşəndən sonra həyatları nə qədər çətinləşir. Ona görə evlilikdən çoxları qorxur, ona görə münasibətdən çoxları qorxur, ona görə subaylıq, sultanlıqdır kimi fikirlər yayılır. Sevmək ancaq güclülərin işidir. Bu artıq
dəqiqdir. Bu sadəcə mənim üçün dəqiq deyil. Bu dünyadakı bir çox adam üçün artıq aksiomadır. Sevmək güclü adamın işidir. Zəif adam sevə bilmir. Zəif adam vurulur. Çox gözəl hisslər bəsləyir, çox incə hisslər bəsləyir başqa birinə. Çox dərin simpatiya duyur, amma bundan o tərəfə gedə bilmir. Çünki zəifdir. Çünki həyatın öhdəsindən gələ bilmir. Həyata hələ yetkin bir atılma yoxdur onda. O hazırlıq yoxdur. O hələ bunu özündə inkişaf elətdirməlidir. O öz qorxularını hələ həll eləməlidir. Onun hələ işi var. Bax, o işi atlayıb başqa biri ilə birləşmək olmur, təəssüf ki. Olmur. Birləşirsən, amma yəni necə yaşayırsan, bax necə ki böyük əksəriyyət yaşayır, yəni. Yola verərək, çarpışaraq, vuruşaraq, bədbin əhval-ruhiyyədə, həyatından narazı, ailəsindən narazı, münasibətindən narazı. Bax, bu cür yaşaya bilərsən. Amma sağlam, gözəl, nə bilim, içindən belə qat-qat yeni sevinclər çıxan bir münasibət yaşaya bilməzsən. O münasibətin belə dərin qatlarına enə bilməzsən. Vurulma bir yerdən sonra keçib gedir. Onun ömrü var. Çünki o gələn bir şeydir. Gəlirsə gedəcək. Amma sevgi gəlmir və getmir. Onu sən hər gün yaradırsan. İstir münasibət olsun, istir təklik olsun. Sən hər gün sevgini yaradırsan. Hər səhəri sən müəyyənləşdirirsən. Bugün bu səhər necə açılacaq? Bugün mənim günüm necə keçəcək? Bunu sən müəyyənləşdirirsən öz sevginlə, öz hərəkətinlə, öz əməlinlə, öz pozitiv baxışınla, öz gücünlə. Bax, bu səndə yoxdursa, fərqi yoxdur, təksən, cütsən. Həyat maraqsızdır, həyat mənasızdır, həyat çətindir. Yəni, gəldiyin qənaət ancaq bu olacaq. Ona görə də biraz mətləbdən uzaqlaşdım. Tərk edilmək hələ rədd edilmək demək deyil. Heç də hər tərk edilən rədd edildiyi üçün tərk edilmir. Yəni, sizi tərk ediblərsə, bu hissə qapılmayın boş yerə. Bəlkə adam özünü rədd edib, yəni. Sizi yox. Özünü rədd edir o. Öz çarəsizliyi ilə qaldığı üçün bu qərarı verir. Çarəsizlikdir sadəcə o. O tərk etmə, onun tərk etməsi sadəcə çarəsizlikdir. Bunun adı budur. Və yanlış ümidlərə qapılmaq lazım deyil. Bəzi şeyləri olduğu kimi qəbul edib və necə deyərlər, xeyir dua ilə yola salmaq lazımdır bəzi adamları həyatımızda.